İranın Azərbaycandakı səfirliyinin 4 əməkdaşı persona non grata elan edilib. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, İranın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Seyid Abbas Musəvi Azərbaycan Xarici İşlər Nazirliyinə çağırılıb. Azərbaycan hökumətinin İran səfirliyinin 4 əməkdaşının diplomatik statusa uyğun olmayan və diplomatik əlaqələr haqqında 1961-ci il Viyana Konvensiyası ilə ziddiyyət təşkil edən fəaliyyətinə görə arz olunmaz şəxs elan etdiyi Seyid Abbas Musəvinin diqqətinə çatdırılıb. Həmin şəxslərin 48 saat ərzində Azərbaycan ərazisini tərk etməsi tələb edilib. Xarici İşlər Nazirliyindən İran səfirinə o da bildirilib ki, son zamanlar ölkəsi tərəfindən Azərbaycana münasibətdə təxribat xarakterli fəaliyyət nümayiş etdirilir və rəsmi Bakı bu addımlardan qəti narazıdır.